Hər vaxtınız xeyir, Reala baxırsınız. Covid-19 virusunun yayılması ilə mübarizədə ən effektiv vasitə olan vaksinasiya prosesi Çində də cədvəl üzrə davam edir. Çin hökuməti ölkədə əhalinin vaksinasiyası üçün hazırladığı proqram iki mərhələdə əhalinin peyvənd olunmasına nəzər tuturdu. Ötən il dekabrın sonuncu 10 günlüyündən başlayaraq ilkin mərhələdə xüsusi risk qrupundan olan əhaliyə vaksin vurulmasına başlanıb. Amma əslində Çində əhalinin, xüsusi risk qrupundan olan əhalinin peyvənd olunması ötən ilin iyul ayında başlayıb. Bu, Çində hazırlanan COVID-19-a qarşı peyvəndlərin 3-cü mərhələ kliniki sınaqları çərçivəsində həyata keçirilib və dekabr ayına qədər artıq 1 milyon nəfərə COVID-19-a qarşı peyvənd vurulmuşdur. Dekabrın sonuncu 10 günlüyündən başlayan vaksinasiya prosesi çərçivəsində isə tibb işçilərinə, gəmi və təyyarə heyət üzvlərinə, yük limanlarında, ərzaq anbarlarında çalışanlara peyvənd vurulmasına başlanılıb və fevral ayının ilk əvvəlinə olan məlumatı əsasən artıq 31 milyon doza vaksin vurulub. Çin hökuməti şərq ölkələrinin ay təqvimlə qeyd olunan yeni il bayramına dək təxminən 50 milyon nəfərə peyvənd vurulmasını planlaşdırıldı və demək olar ki, bu hədəfə çatılıbdır. Çünki bugündən etibarən Çində yeni il bayramı rəsmi tətil başlayıbdır. Vaksinasiya prosesinin ikinci mərhələsində əhalinin daha geniş kütlələrinin vaksinasiyası nəzərdə tutulub. Bu da yaz aylarına, daha doğrusu yeni il bayramından sonraki dövrəyə düşür. Belə ki, bu mərhələdə artıq könüllü şəkildə hər kəsə vaksin əlçatan olacaq. Qeyd eləmək lazımdır ki, kütləvi vaksinasiya prosesinə artıq Çinin bir neçə şəhərində start verilib və bununla əlaqədar olaraq əhaliyə elanlar paylanılıb. Vaksinasiya olunmaq istəyənlər əvvəlcədən xüsusi sayt vasitəsilə və telefon vasitəsilə növbəyə düşürə bilərlər. Çin vaksinlərindən danışarkən xüsusən qeyd etmək lazımdır ki, ölkədə vaksinasiya prosesində yalnız yerli istehsal olan peyvəndlərdən istifadə olunur. Bunlar Sinopharm şirkətinin 2 və Sinovac şirkətinin 1 peyvəndidir. Hər 3 peyvənd təsirsiz hala gətirilmiş peyvəndlərdir. Çin vaksinləri ilə bağlı daha maraqlı bir məqam isə ondan bu Çin vaksininin xarici ölkələrə ixracı ilə bağlıdır. Bildiyiniz kimi dünyanın bir neçə ölkəsi, o cümlədən Braziliya, Türkiyə, İndoneziya, o cümlədən Azərbaycan Çin vaksinindən, daha dəqiq Sinovac şirkətinin CoronaVac vaksinindən istifadə edir. Bəzi ölkələr isə artıq bunu sifariş ediblər və növbəti partiyaların gəlməsini gözləyirlər. Çin hökuməti Sinovac vaksininin ölkədə kütləvi tətbiqinə icazə verib. Yəni, hələlik Çində kütləvi tətbiqinə icazə verilən peyvənd yalnız Sinovac şirkətinin vaksinidir. Asiya regionundakı digər ölkələrdən Cənubi Koreyanı qeyd etmək lazımdır. Cənubi Koreyada əhalinin vaksinasiyası fevralın sonundan, daha dəqiq fevralın 26-sından başlayacaq və ölkədə vaksinasiya üçün hələlik sadəcə AstraZeneca şirkətinin peyvəndi təsdiq olunub və 740 min doza sifariş verilib və ölkəyə gətirilir. Koreya hökuməti payıza qədər əhalinin təxminən 70%-dən COVID-19 vaksininin vurulmasını hədəfləyib. Asiya ölkələrindən digəri Hindistanda vaksinasiya prosesi başlayıb. Bu ölkədə də yerli istehsal olan vaksinlərdən də istifadə olunur. Və Asiyanın başqa ölkələrində, xüsusən Malayziya, İndoneziya, Kamboca, Laosda vaksinasiya prosesində də Çin vaksinlərindən istifadə olunur. Sinovac şirkəti dünyada artan tələbatı ödəmək üçün istehsal həcmini artırıb, illik 1 milyard dozaya çatdırıb. Bunun üçün əlavə istehsal xətləri də quraşdırılıb. Asiya bürosundan hələlik bu qədər. Realın xəbərlərini izləməyə davam edin.